Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Gürcüstanda səfərdə olan Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycan-Ermənistan arasında inşa ediləcək yeni dəmir yol barəsində danışıb. O deyib ki, Azərbaycan və Ermənistan Yıraqsk, Culfa, Ordubad, Meqri, Horadiz dəmir yolunun tikintisi 2-3 il ərzində başa çatacaq. Başnazir bildirib ki, Azərbaycan Prezidenti İlham Əliyevlə dəmir yolu əlaqəsi ilə bağlı prinsipial razılaşma var. Paşinyan həmçinin avtomobil hərəkətinin bərpa oluna biləcəyini də bildirib. Baş prokurorluq bir neçə jurnalisti cərmələyib. Bu barədə prokurorluğun mətbuat xidməti məlumat yayıb. Məlumatda deyilib ki, müxtəlif qərəzli məlumatların sensasiya naminə davamlı sürətdə yayılmasına görə 2021-ci il dekabr ayının 16-si və 17-si tarixlərində Abuşov Zamiq, Hidayətoğlu, Mahmudov İlqar Mehmanoğlu, İbrahimov Mehdi Nazimoğlu, Səfərsoy Rıza Əlioğlu baş prokurorluğa dəvət edilib və onlara xəbərdarlıq elan edilib. Bundan başqa media nümayəndəsi Məmmədov Səxavət Maqsudoğlunun özünə məxsus fərdi sosial media hesabında ölkənin hərbi strukturlarının fəaliyyətinə dair yayımlanması qanunla qadağan edilən məlumatlar yerləşdirilməsi faktına görə inzibati xəta haqda iş üzrə icraat başlanmaqla toplanılmış materiallar baxılması üçün məhkəməyə göndərilib. Bakı Şəhəri Xətai rayon Məhkəməsinin eyni tarixli qərarı ilə Səxavət Məhəmmədov barəsində 500 manat məbləğində inzibati cərimə tənbihi tətbiq edilib. Həmçinin intiharı problemlərin həlli üsulu kimi təbliğ edən, törədilməsi üsullarını izah edən məlumatların qanunsuz olaraq yayılmasına görə ölkə az, manevr az və digər internet informasiya ehtiyatları barəsində cari ilə dekabrın 18-də inzibati xəta haqda iş üzrə icraat başlanmaqla Sumqay şəhər və Nərmanov rayon məhkəmələrinin qərarları ilə hər biri barəsində 1500 manat məbləğində inzibati cərimə tənbihi tətbiq edilib. Eyni zamanda internet informasiya ehtiyatında intiharla bağlı qadağan edilən məlumatları yayılması ilə əlaqədar Qusar rayonu Yuxarı Zeyxur kənd orta məktəbinin direktoru Hikmət Camirzaoğlu Ağacanova 20 dekabr 2021-ci il tarixində xəbərdarlıq elan edilib. Koreografiya Akademiyasının bir qrup əməkdaşı rektorun səlahiyyətlərini icra edən Nailə Məmmədzadə ilə bağlı Mədəniyyət Naziri Anar Kərimova şikayət xarakterli açıq məktublar göndərib. Göndərilən şikayət məktublarının əsasında rektor əvəzi Nailə Məmmədzadə ilə bağlı araşdırmalar aparılır. Mədəniyyət Naziri Anar Kərimov deyib ki, hələ ki araşdırmalar başa çatmayıb və nəticə barədə danışmaq tezdir. Lakin oradakı problemlər diqqət mərkəzindədir. Nazir bildirib ki, Xoreografiya Akademiyasında islahatların aparılmasını istəyir və bu səbəbdən də nöqsanlar aradan qaldırılmalıdır. Kərimov göndərilən şikayət məktublarının anonim olmasından da narahatlığını bildirib. Lakin o, bütün bunlara baxmayaraq, obyektivliyin qorunması üçün şikayətlərin araşdırıldığını və nəticələr barədə ictimaiyyətə məlumat veriləcəyini bildirib. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində bloger Atabdullayevin növbəti məhkəmə prosesi keçirilib. Bugün keçirilən prosesdə məhkəmə istintaqının başa çatdığı elan edilib və dövlət ittihamçısı çıxış edərək Atabdullayevin 9 il müddətinə azadlıqdan məhrum edilməsini istəyib. Təqsirləndirilən şəxsin vəkili müdafiə nitqinə hazır olmadığını və buna görə məhkəmədən vaxt istədiyini bildirib. Növbəti məhkəmə prosesi isə dekabrın 28-inə təyin edilib.
2022-ci ildə Bakıda böyük qırğız yazıcısı Çingiz Aytmatovun heykəlinin açılışı olacaq. Bu barədə məlumatı Qırğızstanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Qayrat Osman Aliyev verib. O deyib ki, Bakı küçələrindən birinə də Çingiz Aytmatovun adı veriləcək. Azərbaycan tərəfi buna razılıq verib, lakin bu barədə danışıqlar hələ tam yekunlaşmayıb deyə səfir bildirib. Bugünlərdə İsrail elə bir etiraf edib ki, bu etirafdan sonra İranla iki ölkə arasında münasibətlər bir də düzəlməz. Belə ki, İsrailin keçmiş hərbi kəşfiyyat rəisi Tamir Heyman deyib ki, Süleymaninin ölümü ilə nəticələnən Amerika hava hücumunda İsrailin rolu olub. Belə ki, Süleymaninin Dəməşqdən Bağdada uçuşunun təfərrüatlarının təsdiqlənməsinə İsrail kəşfiyyatı kömək edib. Beləliklə, əməliyyatda İsrailin əli olduğu ilk dəfə ictimaiyyətlə paylaşılıb. Keçmiş rəis bu suiqəsti uğur kimi qiymətləndirib, deyib ki, Süleymaniyə suiqəst uğurla yerinə yetirildi. O, İsrailin əsas düşməninin İran olduğunu bildirib. Və sonda havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə dekabr 22-sində Bakıda və Abşeron yarımadasında hava yağıntılı olacağı, bəzi yerlərdə intensiv olacağı gözlənilir. Səhər tədricən kəsiləcək, gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir, mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 5-7, gündüz 7-9 dərəcə isti, Bakıda gecə 5-7, gündüz 7-9 dərəcə isti olacaq, atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 70-80% olacaq. Azərbaycanın rayonlarında hava şəraitinin ara bir yağıntılı olacağı gözlənilir. Bəzi yerlərdə qar yağacaq, duman olacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə intensiv olacaq. Axşama doğru isə tədricən kəsiləcək. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 2-6, gündüz 6-10 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.